Bir rüştede işare elədim dualarda. Xob, Yemen çox çətin şərait yaşay. Çoxdandı, biləyirsiniz, xəbəriz vardı. Həsrədə qoyublar, neyin evlər, nə qayırıblar hər gün başlarına. Nə qədər bomba töçəyirlər, nə qədər şəhid olay. Ərsiz, əyaqsız, arvad, uşaq. Təəssüfənə, dünya ələn bir cürdür ki, hər nəmənə bir-birinə bir cür bağlanıbdır. O sültə sistem ki yaradıblar, hər nə ilə öz istədiklərin oynaylar. Məsələn, bu günləri iqtisad barəsində. Elə bilir, məsələn, ağa, filan şey azaldı, çoxaldı, qiymət getdi yuxarıya, gəldi aşağıya. Bu elə bir addi bir şeydir, day. Elə bir şeydir. O bir müadilələrdə, yəni bir hesab kitabda əməl olunay. İqtisad da bir hədəfə xidmət eləy, onların nəzərində. O da ondan oynaylar. Siyasət də özürdü. Görsən, biri dünənlərin kimilə heç bir-birini görməyə gözləri yox idi. Bugünləri cizibacı olublar, deyirlər, güləylər, belə. Belə bax, evli adam deyir ki, bu qədimdən elə bir-birini aşıq imişlər məsələ. Xub, siyasətdir da, bu bir hədəfə görə oynay. Müxtəlif şeylər, bir dənə, iki dənə deyir. Mali cəhətindən, ərzəliyim, dünyada olan pul qəziyyəsi, nə siyasətlə dolanı, nizami cəhətindən, haralara ləşər çəkilsin, harla əskər geçsin, hücum olsun, harda nə iş görülsün. Hamısı bir-birinə bağlıdır bunların. Medialarda nə deyilsin? Görsən, nə qədər adam orada öləy, nə qədər axtarıysan, heç yerdə olan şəkli gəlmir. Bəli, bir dənə görürsən, ola filan kəs, məsələn, filan sinema, məsələn, aktyor ilə bir dənə nəyi? Pişiyi, məsələn, fərz eləyək, bırının üstündə bir dənə, məsələn, bir yara çıxıbdır. Görürsən, doldurırlar, pərin, o da pişiyin bırını, yara mənə nə var? Niyə bu işləri görürlər? Niyə bunlar hamısı bir hədəfi? İzləyirlər. Bir şey izləyirlər. Və bir tərəfə yönəldirlər bütün fikirləri hamını. Onların bir hissəsi də mütəəssifanə elə bu böyük idman sahəsində böyük müsabiqələrdir. Siz baxın, dünyada araşdırın. Ən böyük bəşəri cinayətlər o zaman ki, elə belə bir böyük müsabiqələr dünyada gedir, cəmatın hamısının başı qaldığı ona, ən böyük cinayətləri orada yaradırlar. Bura bir tarixdə baxın, olimpiki olsun, ya bu futbol müsabiqəsi olsun, ya başqa müsabiqələr olsun. Mən istəməyəm çox bədgəman adamlar kimi ki, hər nəyi elə su izənlə baxıq, ödür istəməyən məna eləyəm. Vəli keçədə tarix bizə bunu göstərir. Ki, hər zaman belə bir şey olubdur, onun səsinin sədasının altında başqa şeylər ittifaq düşübdür. Hal istəməyək ki, bunu elə onlar bunun üçün yaradıb, ha? Vəli əqəlli budur ki, bu sərsədadan onlar istifadə eləyir. Və belə bir cinayətlər ələ parayırlar. Ki, cəmatın başı qaldı. Başqa şeylərdən danışılmıyor. Bu bir böyük afətdir, böyük bir xəstəlikdir ki, media sahəsində bütün dünyada vardı. Cəmat nə ilə beyni dolay, o şey ilə ki, medialar doldurırlar. Həqiqət hardadır, həq hardadır. Onu axtarıb tapmaq çox çətindir. Mən həmşə deyəm, bu günləri dünyada eynən Aşurada İmam Hüseyn əleyhissalam başladı söz danışsın. O qədə qalxana tapdadılar, o qədə sərsədə saldılar, hay saldılar ki, İmam Hüseyn səsini bir eşitməz.
İndi dünya bu cür olubdi. Həq söz nəinki deyilmək? Deyilik. Onda o qədər sarsada deyək ki, qulağına çatmayacaq. Heç kəs heç xəbərdar olmuyor ondan. Bax gör, məsələn, filan hadisədən soruş, neçə nəfərin xəbəri var? Baxsın, axtarsın, gücünlə taparsan, ha, biləqərə bu xəbər var. Vəli, heç cəmatın xəbəri yoxdur. Çün o qədə sərsədadi, o qədə haydi, heç o səslər də itək səslərin içində, birinin qulağına çatmıyor. Bu da bir böyük mütəssifanə afətdir ki, tutub, da bizim vəzifəmiz budur ki, bunu düz anlayaq, düzdür ki, həqi həqiqəti izləyək, qoymayaq sərsədə qulağımızı kər eləyək, qoymayaq hay-huy qulağımızı işdən sala. Həmişə qulağımız iti olsun o həq sözlərə, o həqiqət mətləblərə. Bu, əlbəttə, zəhmətli bir şeydir, gözləmək istəyir və əlbəttə, bir mümkün bir şeydir. Bu da bir nüktə istədim, ərz eləyəm Allah inşallah. Özü bu şeytani hilələri, şeytani planları, ki, qruplar, dağıtsınlar, bütün İslam ölkəsində olan sərmayələri. Çox aydın da sözləri budur. Deyək, gəlin, nə qədə varuzdi bizə verin, biz deyən kimin, biz istifadə eləyək, işimiz yoxdur sizinlə. İndi baxın, məsələn, ölkələrdə hər ölkə bağlayıb, qərarın qoyub, ki, nə istəyirsən sən, belə olsun, olsun, bizə əl vırma, qoy biz hükumətimizi eləyək. Bunun sənədləri var, subutları var, bu işləri var, bizə məlum bir şeydir. İndi ancaq biri gəldi, dedi, yox, mən istəməyəm o işi görə. Hə, oradadır ki, da dünya dəyi bir-birinə. Suriyədə niyə o fitnə yarandı? Haradan başlandı? Bir plan ki, istəyirlər Suriyədən keçirsünlər. İxtisadi bir şey. Suriyə getmədi. Bu təvafuq qəbul eləmədi. Oradan başlandı fitnələr. Yoxsa desəydi, olsun, gəlin, elə bura sizin, nə cür deyə sözümüz özülür, Əsədindən birinin nə işi var? İş yolan yox idi. Hər yerdə ki, Tərəf qəbul eləyir, olsun biz də sizlə. Əlbəttə, buna bir meydan da verirlər ki, hərdən, məsələn, görəsən, biri bir yalandan bir rəcəz oxuyar. Bir, məsələn, bir hava gələr, söz görəsən, səzi yaddı. Onu da bir icazə verirlər ki, bir təbliğati, məsələn, bir şeylər də arada olsun. Vəli, gedəyirsən kökünə, görəsən, yox, bunlar elə təbliğati bir şeylərdir, oyundur. Əsas, həqiqətdə soğuşan başqa bir şeydir, ayrı cürə. Gedir. Bu, məsələn, dünyanın siyasətidir. Pərvərdigar özün bu fitnələri, bu çətin şəraiti ki, düzəldiblər müsəlmanlara, qruplar, bir böyük oyun qruplar ki, həmişə İslam aləmində fitnə olsun, həmişə bunların sirvətləri taraca getsin, özləri öz əlləri ilə özlərin xarab eləsinlər. Böyük bir fitnədir, pərvərdigar, bu fitnəni fitnə eləyənlərə qeyd hərcinə. Müsəlmanları öz varlıqlarına, öz sirvətlərinə, öz sərmayələrinə pərvərdigara acah qərar ver. İslamın izzətin, İslamın böhlücün, əzəmətin pərvərdigara özü müsəlmanlara artıq başa salcinə. Pərvərdigara birlik, vəhdəti ki, pozublar, dağıdıblar, düşmənçilik yaradıblar, özün öz lütfü ilə bu fitnəni aradan apar. Vəhdəti, birlici, ürəklərin bir olmayı müsəlmanlara qeytərcinə. Pərvərdigara bizləri də bu həvadisdə, bu işlərdə gözlərimizi açıq qərar ver. Bəsirətimizi nafiz qərar ver. Vəzifəmizə amil qərar ver. Pərvərdigara, hər kəs bizə rəhm eləməz, bizə müsəllət eləmə. Verdiyin neymətləri əlimizdən alma. Pərvərdigara, böyük arzularımız vardı İslam üçün, ümmət İslam üçün. Pərvərdigara, o arzuları bizim ürəyimizdə həmişə diri saxlacına. Pərvərdigara, o arzulara çatmağı bizləri və bütün çalışanları müvəffəq elə. Pərvərdigara, Moğlamız, ağamızı tezdiyicə bizə yetircinə. Bizləri önün gözəl şiələrindən müqərrər elə.
أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر. صدق الله العلي العظيم.